سرنگونه، انسان سال خونه، سید علی سرنگونه، انسان. اخوندان اظهار همدردی ایتلا هم مسلمان کرد بودن هم مسلمان تشکر و او گزارش için گزارشلر صدا و سیما iki dəqiqə ərzində həm bazı oldu, həm qazı oldu, həm nəzər verdi və həm rəy verdi və həm abruyu tamam qanavadayı müntəsəb bəyləri haqqı haymal və qoydu ayağın altına və abruyu Həzrəti Zəhra abruyu bugün Allah onun haqqından keçməsin. Ayların geldiğimizdə huzuru var. Ayların həm abrusu, həm heysiyyəti zindədir, həm özü. Vatanımızın azadı qızı. Həqqindən, tamam. Şayət qanından keçərdim. Bəli, quzarışlar isə davasıyım. Abru heysiyyətim paymalıdır. Mən ondan keçərdim. Mən iman! Mən iman! Mən iman! Mən iman! Mən iman!